Türkiyədə iyulun 28-i başlayan meşə yanğınları hələ də davam edir. İndiyədək 57 bölgədə yanğın nəzarət altına alınıb. Hadisə nəticəsində 4 nəfər həyatını itirib. Yanğın səbəbindən bölgədəki bəzi kəndlər və turizm obyektləri boşaldılıb. Onların arasında azərbaycanlı turistlər də var. Otellərdə və istirahət mərkəzlərində təhlükəsizlik tədbirləri gücləndirilib. Hadisə nəticəsində minlərlə heyvan tələf olub. Artıq meşə yanğınları ilə bağlı 5 nəfər şübhəli şəxs saxlanılıb. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan meşə yanğınlarının səbəbinin öyrənilməsi ilə bağlı araşdırmaların davam etdiyini vurğulayıb. İndi son məlumatları almaq üçün Türkiyə üzrə xüsusi müxbirimiz Ramin Hüseynova bağlanırıq. Ramin, salam, buyurun, söz sizdədir, eşidirik sizi. Salam, axşamınız xeyir olsun. Bəli, iyulun 28-dən Türkiyədə başlayan meşə yanğınları bugün də davam edir və Türkiyənin Kənd Təsərrüfatı Meşə Naziri Bekir Pakdemir'in verdiği məlumata görə ölkənin 57 eyaletində, bölgəsində 81 yanğın ocağı qeydə alınıb ki, bunlardan bugünə qədər, bu saata qədər artıq 70-i tam nəzarət altına götürülüb. 11-ində isə hələ də yanğın söndürmə fəaliyyəti davam edir. Bu 11 yanğın ocağının davam etdiyi bölgələr isə Adana, Osmaniye, Antalya, Mersin və Muğladır. Ən çox zərər çəkən ərazilərdən biri isə Antalya'dır ki, Antalya'nın ən çox Manavqat və Aqseki ərazilərində böyük yanğınlar meydana gəlmişdi və burada əhalinin bəzi ərazilərdən qismən təxliyə olunması prosesi həyata keçirildi. Lakin bütün bu cəhdlərə baxmayaraq, yüksək peşəkarlıq fəaliyyətinə baxmayaraq, 4 insan bu yanğınlarda qeyd etdiyiniz kimi həyatını itirdi. Ümumilikdə isə bölgələrdə insanlara yardımlar davam etdirilir. 292 vətəndaşa Antalya'da ilkin tibbi yardım göstərilib, 16 vətəndaşın sakinin isə müalicəsi davam edib. Marmaris bölgəsində isə 64 insan, 3-ü xarici vətəndaş olmaqla 64 insana ilkin tibbi yardım göstərilib, 60 nəfər evə buraxılıb, 4 nəfərin isə müalicəsi davam edir. Və qeyd edim ki, bu bölgələrdə əhalinin təxliyəsindən az öncə söz açdıq. Bəli, əhali sakinlər daha təhlükəsiz məkanlara təxliyə olunurlar. Azərbaycan vətəndaşlarının təxliyəsində biz müşahidə etdik, şahidi olduq. Onlar da yanğından uzaq məsafələrə, daha təhlükəsiz bölgələrə təxliyə edildilər və Azərbaycan da qardaş Türkiyənin bu çətin günündə əlbəttə ki, öz qardaşlıq nümunəsini hər zaman olduğu kimi yenə də nümayiş etdirdi və ölkə prezidentinin tapşırığı ilə Azərbaycandan yola çıxan yardım, Fövqəladə Hallar Nazirliyinin 2 dəstəsi az sonra təxminən Türkiyə vaxtı ilə saat 9-10 arasında Muğla'nın Muğla vilayətinin Dalaman hava limanına eniş edəcəklər və Azərbaycandan gələn yanğın söndürmə, xilas etmə dəstələri iki dəstə müxtəlif istiqamətdə fəaliyyətə başlayacaq. Onlar artıq Azərbaycandan gələn təyyarə eniş etdikdən sonra müxtəlif istiqamətlərə göndəriləcəklər. Biz də hazırda istiqamətimiz bu yayından sonra istiqamətimiz Muğlanın Dalaman hava limanıdır ki, Azərbaycandan gələn xilas etmə dəstələrinin fəaliyyəti ilə sizi tanış edəcəyik növbəti buraxılışlarımızda və qeyd edim ki, Azərbaycan Fövqəladə Hallar Nazirliyinin göndərdiyi profesional texniki xilas etmə qrupları həm Muğla, həm Antalya, Alanya istiqamətlərində böyük ihtimalla 11 yanğın hələ davam edən ərazilərdə fəaliyyətə başlayacaqlar yaxın saatlarda. Hələlik bu qədər. Təşəkkür edirəm Ramin ətraflı məlumat üçün.